Dekabrın 25-i müxalifətin zirvə toplantısı keçirildi. Bu haqda xəbəriniz var? Valla, mənim üçün müxalifət də, iqtidar da, hamısı bir yığışsa yaxşıdır. Elə müxalifət də yaxşı danışsın, iqtidar da bundan artıq neyinə məlidir? Azərbaycanın hamı bütün dünya tanıdıb. Müxalifət birləşmək istəyir. Bu birləşmədən nə gözləyirsiniz? Birləşsinlər də, birləşsinlər yaxşı olar. Bir qardaş döyülür. Mən elə biləm düz fikirlə, düz ürəklə birləşsələr, heç bir ziyanlıq çıxartmaz. Bəs sana. Heç xəbərim yox, heç ilgilən mənə. Heç ilgilən mənə. Biz müxalifət olsun, amma sağlam müxalifət olsun. Belə ara qarışdırıcı, provokator müxalifət bizə lazım deyil. Mən YouTube səhifələrində çox görürəm. Yəni, açıqsa deyim ki, efir məkanlarında belə bir şeylər verilmir. YouTube səhifələrində görmüşdüm. Hətta İskəndər Həmidovun da çıxışı olmuşdu orada. Müəyyən partiya üzvləri gəlməmişdilər. Çünki YouTube-da mən bunu izləyəndə görmüşdüm. Müxalifət birləşmək istəyir. Bu birləşimdə nə gözləyirsiniz? Bilirsiniz, hər bir insana Allah Taala bir dəfə ömür verir. Yəni, ikinci dəfə biz dünyaya gəlməyəcəyik də. Hər bir insan insan kimi yaşamalıdır. İnsan kimi bilirsiniz, həyatını sürməlidir. Biz nə tələb eləyirik? Mən müxalifatçı deyiləm, iqtidarçı deyiləm, adi vətəndaşam və Azərbaycan qanunlarına böyük hörmətim var. Çünki biz hamımız bu ölkənin vətəndaşlarıyıq. Sadəcə olaraq müəyyən şeylər nəzərə alınsın ki, insanların həyat tərzi dəyişilsin. Yəni, necə deyim sizə, qıraqdan baxanda baxırsan ki, hər bir şey qaydasındadır, amma şəxsi insan həyatında çox şey heç öz yerində deyil. Xeyr, heç buna maraqlanmıram. Mən siyasət işlərinə qarışmıram. Siyasət. Yox, xəbərim yoxdur. Xeyr, maraqlanmıram. Yox, eşitmişəm. Müxalifət birləşmək istəyirəm. Siz bu birləşmədən nə gözləyirsiniz? Xoş niyyətləri yəqin ki, müxalifətlə iqtidar birləşsə əlbəttə yaxşı olur. Əmin amanlıq olar. Yox, bax da xəbərim yoxdur. Müxalifətlə o qədər maraqlanmıram, siyasətə baş qoşmuram. Əsas məsələ də budur. Dekabrın 25-i? Yəni, bizim müxalifət var ümumiyyətlə? Var. Xəbərim yoxdur. Yəni, elə bir şey varsa, yəni, araşdırarım.